Saygıdeğer, değerli soydaşlar. Bildiğiniz tekin, bugün Koçu Mehmet, Koçu Mehmet bir dildaşımız. Fevralın 10'unda dünyasını değiştir. 10 ilirdi yatalağıydı. Bildiğiniz tekin, bu Azerbaycan üzerinde büyük bir çalışmaları olmuştu. Değerli düşünürümüz, yazarımız Sayın Həbib Bey'den Koçu Mehmet üzerinde sorularımız olacak. Umarım ki Həbib Bey onları gözəlcəsinə yanıtlayacak. Çünkü buna göre ki Sayın Həbib Bey'in 45 illi Amerika'da bir yaşayım deneyimi vardır. Koçu Mehmet'i de yakından tanıyırdı. O yüzden ANTV muhabiri olarak geçenlerde Koçu Mehmet'in yaşamını itirmesi için aradım. Çok sağ olsun, var olsun, bugün bize ANTV'ye konuşacak, anlatacakları vardır. Birazdan da sonra Sayın Həbib Bey'le de ayrı programlarımız olacak. İlk önce Həbib Bey, hoş gördük sizi. Çok sağ olun Elyaz Bey, ben de çok şadam ki mənə bu fürsat verilir ki rəhmətli Koçu Mehmet hakkında sizin tamaşaçılara danışam. İlk önce Koçu Mehmet kimdir? Biraz bundan önce biraz yaşam bilgisini anlattık. Ama siz gördüklerinizi, eşittiklerinizi, gördü tanığı olduklarınızı Koçu Mehmet üzerine ANTV'ye konuşsanız çok seviniriz. Buyurunuz. Koçu Mehmet'in öz adı Mehmet Qavamidi. Allah rahmet eylesin. Ama özü de mənə dəfələrlə demişdi ki, onu Koçu Mehmet çağırın. Mən də Koçu Mehmet çağırırdım və başqaları da həmçinin. Doğru. Ona görə Koçu Mehmet adıyla tanınmışdı. Çox təvazökar adamıydı. Azərbaycanı ürəkdən sevən, Azərbaycan musiqisini, mədəniyyətini Amerika'da, Kanada'da yaymaq üçün əlindən gələni edən, heç nəyi əsirgəməyən bir adam idi. Mən Koçu Mehmet'lə əvvəllər, yəni qiyabı tanış oldum. Koçu Mehmet 1980-ci illərdə Azərbaycan musiqisini kasetlərə köçürüb yayırdı. Əvvəl səs kaseti, audio kaseti, sonralar bunu videoya da çevirdi. O zaman Amerika'da geniş yayılan və Cənubi Azərbaycanlarında oxuduqları İran Times qəzetində Koçu Mehmet'in elanları olardı. Studio Araz adıyla və orada onun hazırladığı yeni kasetler haqqında məlumat yayardı. Eyni zamanda onunla əlaqə saxlamaq üçün telefon nömrəsi də var idi. Mən orada çap olunan telefon nömrəsinə zəh vurdum və Məmmədlə danışmağa başladım. Ondan kaset sifariş verdim. O zaman mən Nevada'da yaşayırdım. Və bir neçə dəfə Məmməddən mən kaset sifariş verdim və sonralar, yəni o başa düşdü ki, mən doğrudan da Azərbaycan mədəniyyətini çox istəyirəm və Azərbaycan musiqisi ilə daha yaxından tanış olmaq istəyirəm, yəni tanınmış müğənniləri. Sayın Həbib Bey, belə bir soru versin. Biraz bundan öncə də ki, Koçu Mehmet'in qardaşından Əli Bey'den də sorduq. 1980-lərdə Amerika'ya gəlmiş. Gəldiyindən bəri də 30 illi onun çalışmaları olmuşdu. Ancaq bu keçənlərdə 10 yılda yatalaq oldu. Sonra da dünyasını kaybetti. Ama o 30 ilin içerisinde, 30 ilin içerisinde 1980'lerden beri onun kitap sergisi, kasetler, CD'ler, o dönemde bala navarlar, büyük navarlar vardı, çalışmaları vardı ve onun ardından da stüdyonun adını Araz koymuştu. Sonra da bir Araz TV
kanalı oluşturdu. Siz onun o kasetlerinin yayınlanmasından, o ne türlü kitaplar Türkçemiz üzere, ondan sonra konsertler düzenleyir, birinci kere Arif Babayev'i Amerika'ya getirir. Siz ilk önce onun tanıştıktan beri buradan başlarsınız, sonra da onun televizyon programlarına geçeceğiz. Buyuruz. Kasetlerin üzerinde. Bəli. Deməli, o kasetler bu arada reklam, bu elanlar İran Times gazetinde çıxırdı. Mən onunla kasetleri sifariş verdim. Sonra, ondan sonra biz tez-tez telefonda danışırdıq. Sonra mən Washington'a gələsi oldum 1988-ci ildə və Qoçu Məmmədlə onu yaxından gördüm və üz-üzə necə deyirli, görüşdük və tanış olduq. O vaxtlar burada yani azərbaycanlıların gedə biləcəkləri tədbirlər olanda mütləq Qoçu Məmməd gedib orada bir stol qoyardı. Həm kitablar Azərbaycanla bağlı kitablar orada olardı, həm bu musiqi kasetləri yaxud hətta Azərbaycan kinoları. Məsəl üçün bizim klasiklərimiz bu Arşın Malalan və Məşdubat kinoları və sonra başqalarını bunları gətirib orada yayırdı. Eyni zamanda maraqlanan adamlara o barədə məlumat verirdi. Ondan az sonra burada Washingtonda Azərbaycan Mədəniyyət Ocağı quruldu. Və Qoçu Məmməd hangi illərdə idi mədəniyyət? Bu 1989-cu ildə. 1989'da. Bəli. Yəni 1988-də siz Qoçu Məmmədi ilə tanışdınız. 1989'larda da Azərbaycan Mədəniyyət Ocağı quruldu. Doğru mu? Bəli, bəli. Onda da Qoçu Məmmədin çox belə böyük əməyi var idi, fəal iştirak elədi. O cümlədən həmin Mədəniyyət Ocağına idarə heyəti seçiləndə Qoçu Məmməd məni namizəd göstərdi və mən idarə heyətinin üzvlərindən biri seçildim. Yəni, çox sağ olsun, yəni doğrudan mənə dəstək verdi və mən ki, o zaman buraya təzə gəlmişdim, məni bu başqa azərbaycanlılarla tanış elədi və oradan bu mədəniyyət ocağı çox fəal surətdə işləməyə başladı. Mədəniyyət ocağının gördüyü İlk işlərdən biri buydu ki, Arif Babayev, Aşıq Ulduz və bir heyət, yəni incəsənət xadimləri Azərbaycandan buraya biz gətirdik. O zaman mən özüm 1991-də birinci dəfə olaraq Azərbaycan Respublikasına səfər elədim. Ki Azərbaycan bağımsızlığına qavuşmamışdı. Hələ yox, hələ Sovet dövrü idi. Sovet dövrü idi, mən getdim ora və o zaman vətən cəmiyyəti bu işlərlə məşğul idi. Vətən cəmiyyəti mənə dəvət eləmişdi, getdik və biz vətən cəmiyyətinin xətti ilə Arif Babayev, Aşıq Ulduz və bir sıra başqa incəsənət xadimlər, bəli, əlbəttə ki, onları dəvət elədik. Şərt də buydu ki, məsələn, onların xərcini Amerikaya çatana qədər və Amerikadan çıxandan sonra vətən cəmiyyəti ödəyirdi. Amerikanın özündə nə qədər işə qalırdılar, hamısını bizim cəmiyyət ödəyəcəkdi. Və o konsert çox uğurlu oldu. Yəni, o konsertə burada olan Güney Azərbaycan türklərinin katkısının sayı nə qədər idi? Biz o bir dənə böyük məktəbin zalında keçirdik. Doğru. Və 1000 nəfərə yaxın Doğru. 1000 nəfərə yaxın orada tam olaraq hangi il idi? O 1991 Bəli, 91 və orada bir sıra işlər görüldü ki, yenə də Qoçu Məmməd onlarda fəal iştirak eləyirdi. O cümlədən biz ilk dəfə olaraq Arif Babayevin səsini digital surətdə burada qeydə aldıq. Çox, yəni, profesional studiyoda Arif Babayev oxudu
və onun səsi bu dijital surətdə çox yüksək keyfiyyətdə lentə yazıldı, həm audiosu, yəni həm səsi və həm videosu. Yəni məncə o bəlkə də Azərbaycanda birinci dəfə idi ki, o qədər yüksək keyfiyyətdə həm səs yazması. Onun səsini yazdırdınız, doğru. Burada çox çox belə yüksək keyfiyyətdə və o kaset hələ də məncə bir çox evlərdə var, həm videosu, həm audiosu. Çünki çox gözəl bir iş idi. Çünki orada Arif Babayev Amerikaya gələndən sonra Qoçu Məmməd onu belə evində, yəni başqa bir dostlarının yerində də onu qonaqlıq verir. Ondan sonra düzdür. Və ondan sonra gözəl onların qabaqlarına çıxmışdı. Çox sağ olsun Qoçu Məmməd, Allah rəhmət eləsin. Onlara çox böyük dəstək verdi və ikinci dəfə olaraq Qoçu Məmməd özü Arif Babayevi və onunla bərabər həm o onun əməkdaşlarını, tanıdıqlarını gətirdi burada və Tyson's Corner-də olaraq konsert təşkil elədi. O məsələn Qoçu Məmmədin öz təşəbbüsü idi. Yəni orada ocaq, Azərbaycan mədəniyyət ocağının elə bir yəni rolu və iştirakı yox idi. Qoçu Məmməd onu özü elədi və məncə yaxşı da alındı. Yəni ondan sonra yəni əlbəttə bir şeylə yadımdan çıxdı deyəm və Zeynəb Xanlarova gəlmişdi buraya. O da həmin yəni bu vətən cəmiyyətinin təşəbbüsü ilə Azərbaycandan buraya böyük bir heyət gəlmişdi Zeynəb Xanlarovanın başçılığı ilə. Onların burada konserti keçirildi. O konsertdə də Qoçu Məmməd var idi. Biz Zeynəb xanımla tanış olduq. Bir çox azərbaycanlılar həmin konsertdə də çox fəal iştirak elədi. Bu təzə, yəni o necə deyirlər, keçmiş Sovet İttifaqında SSR-də bu yenidən qurma aşkarlıq dövrü idi. O necə deyirlər, Glasnost və Prostorika deyirdilər rus dilində. O dövrü idi. Yəni yavaş-yavaş Azərbaycan Respublikasından, o zaman Sovet Azərbaycanından musiqi, yəni incəsənət xadimləri, müğənnilər, tanınmış yazıçılar xarici ölkələrə səfər etməyə başladılar. Həmən Zeynəb Xanlarovanın konsertində də rəhmətli Qoçu Məmmədin və hətta rəhmətli Rıza Sələhşurun onlar çox fəal iştirak elədilər. O zaman məsələn indi kimin asan deyildi. Məsələn, bunu gərək qəzetdə çap eləyəydin. Mütləq telefonlarla, məsələn, bu internet yox idi ki, məsələn, tez. Yəni, sosial media yox idi. İnternet yox idi, Google yox idi, YouTube yox idi, WhatsApp yox idi, Facebook, Instagram, Telegram yox idi. Ay, sağ ol, zəh vurmaqla, nə bilim, bu dükanlarda bu elanlar verməklə, bu yolla bunları təbliğ edirdilər və sağ olsun, yəni Qoçu Məmməd bu işdə onda da böyük əməyi var idi. Sayın Həbib bəy, belə yəni Qoçu Məmməd yəni 1980-lərdə yəni gəlmiş Amerikaya. O illərdə yəni 1995-ə qədər kaset yayınlamalar, kitab sərgiləri, ondan sonra konsertlər və onun ardından da bütün azərbaycanlıların içərisində ya quzey olsun ya güney olsun birinci kərə Amerika qıtasında bir TV kanalı oluşturur. O TV kanalının da adı Araz TV-dir. Yəni çünki bunlara da gördüm, tanıq oldum. Onun videolarını da bacısının evində, qardaşının evində də mən bunlara baxdım. Azərbaycanın musiqisi üzərə, ədəbiyyatı üzərə, ondan sonra nə idi? Azərbaycanı tanıtmaq üzərə durmadan çaba göstərirdi Araz TV-də. Siz o TV-də də belə
o tanıdığınız soydaşlar vardı. Kazım Bey orada da gelipler öz güzel sesleriyle mahnılar okumuşlar. Ondan sonra da başka soydaşlarımızın da katkısı vardır. Yani büyük bir katkısı var. Büyük bir emeği vardır. Yani bu bence çok niscilli. Yani geçenlerde batısından duyduğumdaki yani böyle üç adamıyla onu götürdüler, apardılar. Yani torpağa verdiler. Torpağı da bol olsun. Yani ben gerçekten üzüldüm. Yani bu kadar emek vermiş 30 illik kardeşinle de biraz bundan önce telefonu açtığımızda der ki kardeşimin 30 illik emeği var. Yani o emek yerde kalmasın diye. Yani Koçu Mehmet üzerinde danışsak belki saatler danışabiliriz. Yine de sizden işitme çok güzeldi. Buyurun. Elbette ki ben yani Koçu Mehmet'in ben böyle diyeyim de en büyük emeği oldu ki Azerbaycan medeniyetini sevenler, Azerbaycan musiqisini sevənlər və onu başqalarına tanıtmaq istəyənləri onları bir-birinə necə deyirlər, calaşdırdı və onların arasında əlaqə yaratdı. Yəni Məmməd bir dənə elə bir ki vasitəçi idi, bu adamları bir-birinə tanış eləyirdi. O cümlədən məsələn Cənab Fəramərz Azad ki onun da Azərbaycan musiqisinin Amerikada tanıtdırılmasında çox böyük rolu var. O cümlədən Amerikanın məşhur NPR, National Public Radio, yəni ki çox tanınmış bir dənə radiolar şəbəkəsidir. Orada Azərbaycan musiqisinin bu bir neçə həftə yayılmasında əməyi var. Bu adamın özü ilə məsələn müsahibə eləmişdilər və Azərbaycan musiqisini o cür məşhur bir dənə radio şəbəkəsində yaydı. Yəni məni o adamla cənab Fəraməz Azadla tanış elədi. Və bunun kimi nümunələr çoxdur. Yəni başqa adamlar Azərbaycan musiqisini sevənləri, Azərbaycan mədəniyyətini sevənləri bir-biri ilə tanış elirdi və o cümlədən bayaq dediyim kimi Azərbaycan Mədəniyyət Ocağının qurulmasında da nə qədər onun faal rolu var idi və televiziya haqqında yəni mən o qədər çox bilmirəm amma o fakt ki bizim xüsusilə Vaşinqton və ətrafında yaşayan Azərbaycan faalları Boşu Məmmədin verilişində olublar, ona tamaşa ediblər və o veriliş bu bölgədə yayılıb. Onun ən böyük yəni işi və əhəmiyyəti ondadır ki, Qoçu Məmməd bu işləri o zaman görüb ki, məsəl üçün Amerikada Azərbaycan musiqisini əldə eləmək çox çətin iş idi. Çox çətin idi. Yox idi demək olar, yox dərəcəsində idi. Və Qoçu Məmməd onları tapırdı, gətirirdi burada kaset üzərinə köçürürdü və yayırdı. Və bunun özü yəni bir dənə böyük xidmət idi ki, yəni bunu deyə bilərik ki, Arşın Malalanı, ondan sonra Ölüləri, Qəm Pəncərəni, ondan sonra Məştibadı, yəni o kasetlərin üzərinə gətirib burada yayınlayan deyə bilərik ki, Azərbaycan Amerikada yəni Qoçu Məmməd oldu. Yəni o, düzdür, o kitabları düzdür. Məsəl ya o dönəmdə Azərbaycan yanı açıqçasına gerçəkcə komünizmin boyunduruğu altındadır. Yəni Quzey Azərbaycanlı Amerika qıtasında yoxdur. Amma bunları Qoçu Məmməd eləyirdi. Qoçu Məmməd Güney Azərbaycanlıları bir yerə topluyordu. Ondan sonra da ki Azərbaycan bağımsızlığına qovuşandan sonra yəni Quzey Azərbaycanlı soydaşlarımızın da dildaşlarımızın da katkısı oldu. Bu üzərə də. Əlbəttə ki. Yəni Qoçu Məmməd bu işin bünövrəsini qoyub bu işi illərlə davam etdirib və mənim fikrimcə çox uğurlu olub. Yəni o zaman bu işin öhdəsindən gələn başqa bir adam yox idi. Qoçu Məmməd bunu elədi və bacardı. Çox uğurlu idi. Sonralar Sovet İttifaqı dağılandan sonra, qapılar açılandan sonra Azərbaycandan artıq qonaqlar xarici ölkələrə, o cümlədən Amerikaya, Kanadaya gələndən sonra bu iş çoxaldı. Məsəl üçün indi tutaq ki YouTube, sən orada məsələn demək olar ki istənilən Azərbaycan musiqisini
orada tapa bilərsən, ya kinolara tapa bilərsən, ya nə bilim çıxışları, şeir oxumağın. O zaman belə şeylər yox idi, yox dərəcəsində idi. Yəni səndə o kaset olmasaydı, heç dirə ona baxa bilməzdin. Amma Qoç Məmmək bu işləri elədi və məncə o işi bacardı. Allah ona qəni-qəni rəhmət eləsin. Sayın Həbib bəy, yəni bu 10 ilin içərisində yatalaq idim. Yəni belə bunu deyə bilərəm ki, yəni o televizyon proqramlarında Qoçu Məmməd var idi. O ölüm-qalım savaş verən Qoçu Məmməd var idi. Yəni ölüm yatağındaydı, belə deyə bilərəm ki, o qədər yatdı, o qədər yatdı ki, onun o yanının o kemiklər yana belə ərimişdi. Yəni elə bir dünə. Mən görüşünə getdim. Birlikdə bərabər rəsimimiz vardır. Yəni bacısı götürdü, Pərvana götürdü. Qoçu Məmməd ilə birinci kərə mən onun proqramlarına baxıram, görürəm nə türlü dil danışır, amma bir insandır ki, o ölüm yatağındadır, o xəstəlik yatağındadır, alız olmuş. Yəni ölüm-qalım savaşı verir. Gözləri doldu. Dedim ki, çox gözəl işlərim vardı. Gözəl çox-çox bir sürü kasetlər varındı. Bilirsən nə dedi? Biraz bundan öncə qardaşımı daradım. Dedi, mənə o çalışdıqları, mən bu dünyada kimsəm yoxdur. Oğlum yoxdur, qızım yoxdur, eşim yoxdur. Kimsəm yoxdur. Amma mənim çalışdığım, mənim işlər, mənim uşaqlarımdır. Amma nə olur, mənim o uşaqlarıma sahab olun. Yəni, gerçəkdən mən o gündə ölüm xəbərini duyduğumda çox üzüldüm. Gerçəkdən, bugün Qoçu Məmmədin o anılarını dilə gətirmə, onun işlərini, yəni onun tapşırığını, onun vəsiyyətini yerinə yetiririk. Yəni o da bizim görəvimizdir. Qoçu Məmməd bir özəl bir yaşamı yoxdur ki, deyək ki, Amerikada 4 dənə ev alıb, 5 dənə ev alıb, restoranı var, nəyi var, nə işi var. Amma bizim Azərbaycanımız üçün, türkçülüyümüz üçün çalışan bir insandır ki, kasetlərdən başlamış, kitablardan, konsertlərdən başlamış, sonunda bu televiziyondakı. Onun üzərində, yəni son sözsüz olaraq nə türlü bir dəyərləndirirsiniz, sizdən də eşitmək çox gözəldir. Buyurun. Valla mən Qoçu Məmmədə gəni-gəni rəhmət edirəm. Allah ona rəhmət eləsin. Çox böyük əməyi olub Azərbaycan musiqisinin Amerikada və Kanadada tanıtdırılmasında, burada yaşayan azərbaycanlıları bir-biri ilə tanış eləməsində və böyük işlər görüb. O zaman bu işlərə qoşulan, bu işləri bacaran, belə işlər əlindən gələn adamlar çox az idi. Yəni, və odur ki, yəni Qoçu Məmməd bir nadir insan idi, böyük işlər gördü, Allah ona qəni-qəni rəhmət yəni, eləsin. Yəni, deyə bilərik ki, Quzey Azərbaycandan ki, kimsə yox idi o dönəmdə. Yox, burada, yəni, Şimali Azərbaycandan burada kimsə, yox dərəcəsində. Yox dərəcəsində. Yəni, Qoçu Məmməd öz cibi ilə, çevrəsində olan insanları ilə, o gətirir vətən dərnəyini, cəmiyyətini qurursunuz. Yəni, sizlərin də əməkləriniz vardır. Gerçəkdə, çox sağ olun. Əlbəttə, üzr istəyirəm, biz vətən cəmiyyətini qurmamışıq. Burada Azərbaycan mədəniyyət ocağımız. Mədəniyyət. Vətən cəmiyyəti, yəni Bakıda idi. Doğrudur. Onun da belə bir əməyi keçir. Bəli. Siz ilə bir işbirlik içərisinə girir. Əlbəttə, o danılmaz sonra, onun əməyi var. Bəli. Azərbaycan cəmiyyəti, Azərbaycan dərnəyi gerçəkdən bu o türlü Azərbaycanın oxuyanlarını, musiqiçilərini, çalqıçılarını Amerikaya gətirmə, Amerikaya tanıtdırmaq. Sonra baxırdım, görürdüm ki, Hacı Babadan tut, Ağaxandan tut, ondan sonra Səkinədən, Zeynəbdən, ondan sonra Şövkətdən. Bunların hamısını mən görgü tanıq oldum ki, bütün arşivlərim. Amma sonra gördüm ki, onun bütün oluşturduğu arşivi hamısını zibilə qoyurlar, çöpə atsınlar. Bugündəki aradım ki, onun özəl çalışmalarını asla atmayın. Çünki biz bunu dəyərləndirəcək. Buna görə ki, Qoçu Məmmədin bir özəl bir yaşamı olmur, bir milli bir yaşamı. O milli bir yaşamını da dəyərləndirmək, çox sağ olun, var olun. Böyün siz də onları dilə gətirdiniz. Qoçu Məmmədi bir andıq. Gerçəkdən böyük bir üzərində bir əmək vardır. Yəni nə qədər də desək, yazsaq da, çizsək də, dilə gətirsək də yenə də azdır. Yəni bir insanın 30 illik bir əməyi vardır. Nə demək istərsiniz?
Vallahi ben yani onu diyeyim de insanlara göre o sağlığında değer verirsen. Ama yazıklar olsun ki milletimiz ona sağlığında değer vermediler. 10 il yatalak oldu. Belki barmak sayınca insanlar gidip haber aldı. Çünkü özü de bana dedi. Dedi bak bir gün var idi. Dediler ki Koçu Mehmet. Bir gün indi deyirlər ki Xəstə Məmməd, Yatalaq Məmməd. Bunu özü də dilə gətirdi. Dedi hanı? Dedi o çevrəmdə olan insanlar hanı? Heç mən indi ölüm qalım savaşı verirəm amma məni soruşan yoxdur. Doğrudur. Düzdür. O yəni bilirsiniz dünya şəraiti elədi ki xüsusilə məsələn Amerika kimi yerlərdə yəni çox belə iş şəraiti gərgin olan, qaça-qaç olan, insanların o boş vaxtı çox məhdud olan bir yerdə o cür ki insan istəyir öz dostu ilə, hörmət bəslədiyi insanlarla yaxşı vaxt keçirə bilmir. Yəni bu bir dənə faktdır. Onu da danmaq olmaz. Amma mən bunu yəni düzdür. Etiraf edirəm ki, məsələn, Qoçu Məmmədə o cür ki, gərək onun biz qədrin bilmədiyi işinə, əməyinə dəyər vermədik. Yox, çox sağ olun. Siz ki, dəyər verdiniz. Sağ olun, var olun. Gəldiniz bugün Qoçu Məmməd üçün, bugün bir onun üçün, bir həm onun üçün bir yas törəni oldu. Çünki oğlu, qızı, kimsəsi yoxdur. Bir bacı, bir qardaş vardı. O birisi qardaşları da dünyasını dəyişib. Amma Qoçu Məmmədin böyük bir əməyi var. O əmək özəl bir yaşamı deyil. Qoçu Məmmədin bir milli bir yaşamıdır. Qatqısı vardı, böyük bir qatqısı vardı. Yəni Amerika tarixində bəlkə birinci Azərbaycanlıdır. Birinci Azərbaycan türküdür ki, bu belə mədəniyyət işləri ilə, bu ilə televizyon işləri ilə Azərbaycanın səsini duyurmaq, Azərbaycanın musiqisini Amerikalılara tanıtdırmaq bu böyük bir ərdəmdir. Bu böyük bir fəzilətdir, bu böyüklükdür. Yəni bu işləri ki görmüş, biz də bunları yox saymayacaq. Bugün əlimdən gələn gerçəkdən buna görə ki özümə bir görev bildim. Siz də çox sağ olun, var olun gerçəkdən. Bugün Qoçu Məmmədi işıqlandırdınız. Saygılarımızı, sevgilərimizi sunarıq. Yenə də buradan dəyərli izləyicilərimizə, dəyərli soydaşlarımıza Qoçu Məmməd kimdir? Bunu da yenə də dilə gətirin son sözümüz olsun. Sağ olun. Yəni çünki nə qədər istəyirəm ki, çünki gözlərim dolur. Mən onu bildi, gördüm ki, Həbib bəy nə türlü ölüm qalım savaşı verirdi. Nə qədər hər zaman getdiyimdə onun görüşünə gözlərimin yaşını tuta bilmirdim. Buyurun. Qoçu Məmməd çox bir təvazökar insan idi. Yəni əl açıq imkan daxilində hamıya kömək eləmək istəyən bir adam idi və təmənnasız işlər görürdü. Yəni bu kasetləri yaymaqda onun oradan yani elə bir gəlir yox idi. Nə qədər ona pul xərcləyirdi. Yəni gəliri də olsaydı yenə də Azərbaycan verirdi. Məsəl üçün İran Times kimi qəzetdə o zaman reklam vermək çox baha başa gəlirdi. Doğru. Nə qədər onun yani xərcləyirdi. Amma orada məqsəd nə idi? Məqsəd o idi ki, Azərbaycan musiqisini yaymaq, Azərbaycan mədəniyyətini Amerikada tanıtdırmaq, Azərbaycan icmasını gücləndirmək. Azərbaycanı sevən insanları bir-biri ilə tanış eləmək. Bunların hamısında Qoçu Məmmədin böyük əməyi var. Həmçinin Azərbaycan Mədəniyyət Ocağının qurulmasında və Allah ona rəhmət eləsin, ruhu şad olsun və yəni mənim deyə biləcəyim bu qədər. Çox sağ olun, var olun. Dəyərli soydaşlarımız, bugün Qoçu Məmmədin üzərinə danışdıq. Qoçu Məmməd kim idi? Sayın Həbib bəy Qoçu Məmmədin üzərində danışdı, bütün çalışmalarını ANTV-yə yansıtdıq. Gerçəkdən toprağı bol olsun, böyük bir əməyi var idi, böyük bir payı var idi. Yeri uçmaq olsun, Tanrının saygısı və sevgisi onun üzərində olsun. Buna görə ki, hər zaman Azər bizim borcumuzdur. Azərbaycan üzərində çalışan igidlərimizi
ve qocaqlarımızı, değerli insanlarımızı biz unutmayacağız. Bu bizim milli borcumuzdur. Saygılarımı, sevgilerimi sunarım. Antv muhabiri Elyaz Yekənli. Əsən qalın, sağ olun, var olun.